Azərbaycanlı həkim dünya və Azərbaycan tibbində yenilik sayıla biləcək bir əməliyyat gerçəkləşdirib. Dəfələrlə hamiləliyi yarımçıq qalan qadın məhz həmin riskli əməliyyat sayəsində analıq sevincini yaşaya bilib. Təmiz ümidimi üzmüşdüm ki, evlad sahibi ola bilməyəcəm. Hisslərim başa sala bilmirəm. Ailə qurandan sonra 5 dəfə hamilə qalsa da övlad sahibi ola bilməyib. Nəhayət, Azərbaycanlı cərrah, tibb universitetinin professoru Şahbaz Şahbazovun həyata keçirdiyi əməliyyat nəticəsində Aysel Bəhmənovanın 6-cı hamiləliyi normal şəkildə başa çatıb. Uşaqlıq boynunda süni həlqə yaratmaqla uşaq ölümünün qarşısını alan cərrah həm də bu əməliyyatla dünya və Azərbaycan tibbində bir ilkə imza atmış olub. Uşaqlıq üzərində uşaqlıq boyunu yenidən biz onu formalaşdırdım. Əlbəttə cərrahi müdaxilə burada texniki cəhətdən çox çətindir. Və yenilik nə oldu burada? Əsas etibarilə bu əməliyyatda sirkulyaj deyilən, yəni abdominal formada artıq biz uşaqlıq yolu yox, qarın boşluğunu açaraq uşaqlıq üzərində əməliyyat apardı. O sirkulyajı daha möhkəm olsun deyə süni bir orada boğulma, yəni uşaqlığın sanki daxili dəlik sfinktorun yarada bildik. Amma etdiyimiz əməliyyat çox fəsadsız keçdi. 35-ci həftədə 2,3 kilogram çəkidə dünyaya gələn oğlan uşağı tam sağlamdı. 5 illik həsrətdən sonra övladını qucağına alan ana isə hisslərini ifadə etməkdə çətinlik çəkir. Yəni, bu hisslər inanmıram ki, yəni dinlə başa sala bilərəm. Göydə Allah, yerdə Şahbaz doktora çox minnətdarlığımı bildirirəm. Onun sayəsində yəni, təmiz ümidimi üzmüşdüm ki, evlad sahibi ola bilməyəcəm. Mənə də çox müdaxilələr olundu ki, qıraqdan eləməyək, həyat və da riskdir. Dedim, yox, inanıram, Şahbaz doktor bunun öhdəsindən gələcək, özüm də bacaracam. Həm də ana olmaq istəyirəm. Bəs nə, dedim, nə olacaq, olacaq. Hazırda müşahidə altında olan ana və övladı yaxın günlərdə evə buraxılacaq. Aysel Fərziyeva, Səbuhi Mustafayev, ATV Xəbər.